Mavi yanacaq yoxdur, odun da çətin tapılır. Tovuzun, Dondarquşçu və Vahidli kəndlərində yeni salınmış massivlərin sakinləri mavi yanacaqla təmin olunmamalarından şikayət edir. Deyirlər ki, soyuq günlərdə odundan və elektrik avadanlıqlardan istifadə onlara baha başa gəlir. Bölgə müxbirimiz məsələni araşdırıb, iki kəndin yeni massivlərində yaşayanlara aidiyyəti qurum problemdən çıxış yolu da göstərib, baha görək sakinlər nə edə bilər. Bizim günümüz saatımız belədir. Gündə bax qadın xanım meşədən bax odunlardan gətiririk. Dondarquşçu kəndinin yeni salınmış yaşayış massivində yerləşən 40 evin sakini 15 ildən çoxdur ki, evlərinin mavi yanacaqla təmin olunmasını gözləyirlər. Burada qazlaşma işlərinin aparılması üçün 2021-ci ildə layihə də hazırlanıb. Saat 6-dan dururuq. Odun tapaq, ocağa qalyaq, evimizi istəyək, körpə uşaqlarımızı bir stəkan çay verək yola salaq. Budur Azərqazdan layihələrimiz var. Bu boyda kağızlar, məhdurlar gedib gəlib. Odun yox, heç nədən istifadə edə bilmir. Yer gələndə uşağın paltarını, köhnə paltarlarından ocağa qovub çay içib veririk uşağımıza. Həddini artıq əziyyət çəkirik. Bu gördüyüm bu yaşayış massivlərinin birində qaz yoxdur. Odun problemdir. Odun tapa bilmirik. Qaz balonu 5 manata doldururlar. Səhər qalxırsan ev soyuq. Çay tapa bilmirsən, çörək tapa bilmirsən. Adiyyəti qurumlara dəfələrlə müraciət olunub. Odun maşınını 200 manata verir. İmkanımız olmur, alaq. Paltar yürüyük soyuq suyunə, qab yürüyük soyuq suyunə. Qaz balonunu da doldururuq. 30 manat verir, doldururuq. Yarıma heç getmir. Eləcə çayla yeməyə. Eyni problem rayonun Vahidli kəndindəki yeni salınmış yaşayış massivində də hökm sürür. Ağır yaşımda gedib çöldən, çırdan çırpıdan yığıb yığışdırıram. Gəlinlərim ocaq qalasın, paltar yüksün. Balaca nəvələrim var, o məktəbdən gələndə onlar da çırpı yığıb gətirirkən, nədir peçi qalıyaq. İşıqdan da istifadə eləmək demək olar ki, çox çətindir. Həmi çəkidimiz, linalarımız nazikdir. Onun nəsə götürüb istifadə eləmək olar. Həm də çox baxa başa gəlir. Hər yerə məlumat vermiş, hələ demək olar ki, gözləyirik. Hər iki yaşayış massivinin problemi ilə bağlı müraciətimizə Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev münasibət bildirdi. Regionlarda qazlaşma prosesi mərhələli şəkildə aparılır. Əgər plana uyğun şəkildə, mərhələli şəkildə bu işin icra olunmasını gözləmək istəmirlərsə, vətəndaşlar əvvəlcə Asan Kamnala, sonra lisenziyası olan podrası şirkətlərə müraciət edib, fərdi qaydada öz mənzillərini, evlərini qazlaşdıra bilərlər. Azərqaz İstehsalat Birliyi də bu yöndə dəstək verməyə hazırdır. Texniki şərtin, eyni zamanda fiziki olaraq işçi qüvvəsi ilə bağlı dəstək oluna bilər. Belə olan halda Azərqaz İstehsalat Birliyi heç bir xidmət üçün ödəniş tələb etmir. Sadə Tayaz qızı Anar Sərvaz, Zümrüd İbrahimova, ATV Xəbər.